Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hava limanında təmizlik işçisi əlillər üçün olan tualetdə yeni doğulmuş körpə tapıb. NES24 az xəbər verir ki, araşdırmaya görə körpənin tapılmasından 12 dəqiqə əvvəl iki Rusiya vətəndaşı tez bir zamanda pasport kassalarına gedərək ölkədən çıxış prosedurlarını tamamlamağa çalışıblar. İki nəfər Antalya'dan Moskvaya getmək istəyərkən polis idarəsinin əməkdaşları tərəfindən yaxalanaraq saxlanılıb. Yeni doğulan körpəyə sağlamlıq qrupları tərəfindən ilkin tibbi yardım göstərildikdən sonra xəstəxanaya göndərilib.